Hop. Ayda bu ne, dolma iyiydi. Dolma değil, dolma iyiydi. Ay, çok aşağı. Ne görseniz de. Görsen mi de? Ha, yok. Ama görseniz de ders mi? Koy düzelt, düzelt. Bir saniye de yok problem. Bir an, bir de gel. Çekirsen. Selam, Nikolay'ın evinden. Demeli bugün buradaki son günümüz diye. Sınare, ölürüm. Bu niye güdürerler bana? Bugün son günümüz diye buradaki. İstedim burayla sizi tanışayım. Çünkü bura diğer set yerlerinden farklıdır. Niye? Çünkü bir ev değil, pavilyondu. Bura bizim kuhnamızdı. Yüksek. Çingiz Əmin ən çox sevdiyi burada mənəm. Soydaşı Əhmədov, Əhmədov. Buraysa bəlkə iş yerimdir. Mən son ömür boyu yatır. Bir damla var, yedi gün var. Rük! Eçin gel! Da giyim rəssamı, biz de giyim rəssamı. Boş olup gitsin. Ay ne giyindirin beni be. Bibimiz, bizim o dadlı toyuqlarımızın mimarı. Bu arada Şahim əlimi çək. Əsəbi, stresli, kompleksli, bütün gün üstündə. Ne çəkirdin? Agresif. Dedim burada son günümüzdə video çəkin. Və bura bizim... Sənəsin, sənəsin. Rik! Bura bizim atarımız. Gel bak başlayan kimin hastası geldi. Oyun. Diyan mıydı? Oyunda gelen kişi Diyan'ın yerde düşük sonra. Oyun. O terpenende hastası. Sizin restoranınızda bir tane de erzak yoktu. Aa, gündüz üzbeöz olan restoranda ham... Oradan 150 tane modern modern getirdim. Ki hoş verim ki modern. Bir nefer de girmedim. Aa, niye? Ahırda evinle hoş ha. Mənlə o qara pişik hara getdi? O qara pişik yedik. İkimiz də şişlik olduq donluydu. Elə o vaxtda o da fısıldıya fısıldıya gəzir mənlə. Qadın səliqəsi ayrı şeydir, o da qədər gidilir də. Gəl. Elva, elva. Çox sağ olun əzizim. Çox sağ olun ki məni dəvətimi aldınız yerə sağ olun. Qəbul ediniz. Çox sağ olun məhz. Bir də, bir də, bir də. Çox sağ olun, çox sağ olun. Yox, yox, narahat olun. Çox yuxarılardan göndəriblər. Evinin ipotekasını bağlamaq üçün. Ay, mama. 50-yə bilər. Nə qədər dalandı belə ki? Hayda. Ucuna dolardı. Nəhayət ki, mənə yaraşır bu həyat. Gedirəm. Xınan pulları yiyirəm. Neçə gedirəm xınaya. Başım batsın, Sınara. Koda sağlar, aç olmur. Açdı. Peşəkardır. Evdə olur bu. Ülveye bak, gözlerinden dolar çor, Tom Jerry'dek kim? Hoşbaxt olanda mı? Bir maşamı sürtmüşler. Ben çok pul gelende, hoşbaxt olan özümden asıl dolu gelir. Nefse gelir ya, nefse gelir. Bu ne olmalı? Ha, vlog çekirim.
Yo, həqiqi pulu. Bu həqiqi pulu burada nə işi var? Yox, bilirəm məktubu. Mən çəkir istəmək, belə yandıram. Gəlib düz deyilir, çəkilməliyəm. Ha, valla elə bunu götürə getdi də. Yer saxlayır. Sərxan, Bülübü, mən. Mən dönərdən cəmi iki dişdəy almaqla deyildi. Yo, yo, mən biləcəyim. Mən adım deyildi. Özüm yox. Bizim günorta yeməyimiz. Sonra da deməyin ki... Bibi bizə elə baxır, qullu bəyəm. Bu günlərdə toyuq yoxdur. Keçi qatıqlı, neydi bu qatıqlı? Bu arada Bəhmən, baxın, sentyabrdan bəri serialımız davam edir. Sentyabrdan bugünə qədər ancaq bizə hər həftə toyuq yedizdirib. Toyuğun hər dövün yedirsiniz, bir dənə nəyindən başqa? Nəyindən başqa? Kebabından başqa. Ay Allah, beyrək demiş, akıllı yazıyıq. Bir dənə sahib yazsın mənə. Bəli, beyrəyimiz. Bəli. Hello. Hello. Gəlin görün. 55. Bravo. Gönlü verin. Adi et dəsən, məşkəndən alaq, olma iyi olma. Ay, uşaqlar, işi saxlayan. Səs. Var. 55. Olar, son səhət. Var. Var. 70 on 71 255. Tam sağ silin şu an. Gel gelin sizi saklayalım. Başladık sakin. Sen niye saçlarını kırdansın? Saçlar için vermişsin. Yavaş mı? Yavaş, çok köşek. Burada ses sakin. Bu saatiyen burada. Stop. Ne oldu? Ne oldu? Tam silinir mi sesler? Ha? İnşallah bütün serialarımızın baştan çekiliği Allah koysa. Ben de ne? Fikirliyim de Şirzad'ın fikri. Rahat mı arkadaşım? Bitti.